Gəl qardaş, xoş gəlmisən. Xoş gününüz olsun, hörmətli izləyicilər, xoş gəlmisiniz. Bu günləri 12 mərtəbənin ikinci mərtəbəsində 54 kvadrat bir otaq, 2-yə 1 delkaya düzəlməyə çəkilişinə gəlmişik. Hörmətli izləyicilər, bu bizim evimizin giriş dəhlizidir. Operator, gəl. Qiymətini axırda deyəcəm sizə. Bu bizim mətbəximizdir. Bax, girişdə solda mətbəxdir. Bax belə. Mətbəxi çək. Qəşəng çək mətbəxi. Hörmətli izləyicilər. Bax, mətbəxdən sağda belə bir yataq otağıdır. Evin içində də nə görürsünüz, hamısı qalmaq şərti iləndir. Hamısı qalmaq. Bax, televizordur, yataqdır, hər şey qalmaq şərti iləndir. Operator, gəl sağda sanitar qovşağını çək. Girişdə sağda sanitar qovşağıdır. Hər şey quraşdırılır, aksesuarlar hamısı qoyulur. Bu bizim qonaq otağımızdır. Hörmətli izləyicilər, qonaq otağından çölə belə bir balkonu 54 kvadratdır. Tam təmirlidir, super təmirli. Hər şey evin içində qalmaq şərti ilə. Kondisioner də qalır içində. Evin içində nə görürsünüz qalır. Hörmətli izləyicilər, 12 mərtəbənin ikinci mərtəbəsi 54 kvadrat, kupça əldədir, ipoteka ilə yararlıdır. Birbaşa alqı-satqıya da gedə bilərsiniz. 12 mərtəbənin ikinci mərtəbəsi 54 kvadrat, qiymət 105 min manat deyilir. Cüzi endirim olacaq. Allah alanı da xeyir versin, satanı. Sağ olun, var olun.